Salamlar, vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Saxırdalanda belə bir 3 otaqlı, tam təmirli həyət evi çəkib təqdim etməyə gəlmişik. Hal-hazırda evimizin həyətindəyik, bura evimizin həyətidir. Belə bir oturub durmağa həyəti var. Kürsülü evdir. Yerdən ardıca 3-4 daş hündürlüyü inşa olunur. Nəzərinizə çatdırım ki, evin söv divarları da rənglənəcək. Daxil olaraq evimizin içərisinə yeri laminatlı divarlarına bağla boy vurulub. Burada sağda evimizin mətbəxi yerləşir. Mətbəx də genişdir, işıqlıdır, pəncərənin qabağını heç bir maniyə kəsmir. Burası evimizin otaqlarından biridir. Həqiqətən də yaxşı yerdir. Evimizin hamam tuvaleti, aksesuarlar quraşdırılıb. Burada seyləşəliyimizin ikinci otağı, bütün otaqlarda fon xətti çəkilib. Yəni, nəzərinizə çatdırım ki, divarlar da cütdaşdır. Burada seyləşəliyimizin üçüncü otağı, bura qonaq otağı kimi nəzərə tutulub. Deməli, evimiz yerləşir Xırdalanda, Ağpaq yaşayış kompleksinin yaxınlığında. Üç otaqlı tam təmirlidir, qazı suyu işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Evimizin startı qiyməti 48 min manatdır, real müştəriyə təbii ki, indirim olmasın. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkdik edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.